Ərəb dilində yazılan müasir Azərbaycan diplomatiyasının 100 illik kitabı ilə bağlı Misirin Nil Mədəniyyət kanalının bütün dillərdə proqramında veriliş yayımlanıb. Bu barədə Misir səfirliyindən məlumat verilib. Qeyd edək ki, kitabı Azərbaycanın Misirdəki səfirliyinin ikinci katibi Emil Rəhimov qələmə alıb. Sözü gedən verilişdə müəllif kitab haqqında geniş məlumat verib. 1919-cu ildən 2019-cu ilə qədər olan tarixi dövrə nəzər salıb. Verilişdə Ulu Öndər Heydər Əliyevin xarici siyasətin Azərbaycan modelinin yaradıcısı olduğu, müstəqil xarici siyasət prinsiplərinə söykənən praqmatik siyasi kursun konsepsiyasının əsasını qoyduğu vurğulanıb. Müəllif Azərbaycanın beynəlxalq müstəvidə tanıdılması və inkişafında əsas rol oynayan Prezident İlham Əliyevin fəaliyyətindən də bəhs edib.